bütün dünyada tütündən istifadə ciddi problem olaraq qalır. Təəssüf ki, Azərbaycanda da tütündən istifadə edən kifayət qədər insan var. Report xəbər verir ki, bunu Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan üzrə ofisinin rəhbəri Fatva Şahında Harmancı deyib. Onun sözlərinə görə, Azərbaycanda təxminən 1,4 milyon insan tütündən istifadə edir. Ölkədə siqaret çəkən insanların yarısı 70 yaşına çatmadan dünyalarını dəyişirlər. Ona görə də tütündən istifadənin qarşısını almaq üçün ciddi mübarizə çox vacibdir. Bu istiqamətdə atılacaq addımlardan başlıcası tütün məmulatlarının qiymətinin artırılmasıdır. Çünki Azərbaycanda siqaretlərin qiyməti çox ucuzdur. Qiymətlərin bahalaşdırılması, xüsusilə gənclərin siqaret çəkməyə başlamasının qarşısını nisbətən almış olar. Ümumdünya Səhiyyə Təşkilatının rəsmisi əlavə edib ki, eyni zamanda tütün məmulatlarının reklamlarını azaltmaq lazımdır. Dükanlarda, böyük marketlərdə siqaretlər açıq şəkildə satılır. Bunu kapalı şəkildə satmaq, yaxud qutularının yenilənməsini təmin etmək olar. Ölkədə keçən il qəbul edilən qanunu təqdirə layiq hal kimi qiymətləndirirəm. Fatva Şahında Harmancı hesab edir ki, əgər tütündən istifadə ilə bağlı mübarizə tədbirləri həyata keçirilməsə, siqaret çəkənlərin sayı durmadan artacaq. Çünki tütün satışı ilə məşğul olan sahibkarlar qazanc əldə etmək istəyirlər. Müşahidələrim onu göstərir ki, Bakıda gənclərin siqaretdən və qəlyandan istifadə etməyə maraqları çoxdur. Qeyd edim ki, bir saatlıq qəlyan çəkmək 40 siqaretə bərabərdir.